Gəlin qızlar, belə eləyək, 30 manatdan yığaq, müəllimələrə müəllimə verək, nə qədər yığılacaqsa. 3 manatdan da yığaq, 3 manatdan, 5 manatdan. Bir dənə gül alaq. Kanalımıza müraciət edən, adının açıqlanmasını istəməyən vətəndaşların verdiyi məlumata görə Binəqədi rayonu 8-ci mikrorayonda yerləşən Nəriman Nərimanov adına 248 nömrəli tam orta məktəbdə müəllimlər günü üçün hər şagirddən 30 manat məbləğində pul yığılır. Qızlar salam. Oxuya bilmirəm. Bir onu dedim ki, müəllimlər gününə görə pul yığmaq istəyirsiz. Hansı müəlliməyə, hamısına mı, nə qədər məbləğ olacaqsa xəbərim olsun. Bir çatarsa mən irəliləyəm. Gəlin qızlar, belə eləyək, 30 manatdan yığaq, müəllimələrə müəllimə verək, nə qədər yığılacaqsa. 3 manatdan da yığaq, 3 manatdan, 5 manatdan. Bir dənə gül alaq. Yəni müəllimə qucağında gülsüz getməsin. Anası da təzə rəhmətə gedibdi. Mən səhv eləmirəmsə anasının qırxı çıxıb, ya çıxmayıb. Qəlbi qırıqdır. Baxın, özü də cavandır, elə şey olduğuna bax. Mənim fikrimdə, yəni məni eşitsəniz, gəlin bunu yığaq. Birinci gün hamımız bunu ataq. 3 manatdan, 5 manatdan yığaq, gül alaq. Eybi yoxdur. Hamısı qurban olsun balalarımıza, hamısı. Ay, qurbanıyım sənə, başladıyım sənə. Yoxundur deyəndə Allaha şükür. 30 manat yığırsınız, 30-u verir. Funtunu yığır, funtunu verir. Yasəmən buradadırsa baxsın, hansı birimizə yox demişəm. Demişəm Fərqanə pul alırıq. Məsəl üçün belədir, demişəm baş üstə. Elə sən Yasəmənlə olanda. Bəyəm nəyə yox demişəm, laf belə çıxmasın, 30 manatdan əlavə 5 manat da yığaq, gül alaq, müəllimə əli boş getməsin. Amma baxıram ki, 25 uşağın 25-i də razı olsun da başqa demirsən. 15 dənə uşağın, 25 dənə uşağın yerinə Fərqanə götürüb 50 manat verməlidir. Başqa demirsən. Bilirəm, fərzə bilirəm. O birisi sinifdə məlumat verdilər ki, 15 manat. Mən də elə bütün valideynlərin yanında müəllimənin özünə dedim ki, müəllim, mən 3 dənə uşaq oxutdururam. Ən imkanım yoxdur, özümdə səhhətim normal deyil, mən 10 manat verəcəm. Heç olmasa qrupda demə, dedim o deməkdir elə. Mən nəyəmsə buyam bacım. Mən 10 manatdan yuxarıya verə bilmərəm. Elə dedim. 25 nəfərin 25-i də 30 manatdan versə, neçə mən qarışıq. 750 manat pul eləyir. Onun heç olmasa 50 manata bir buket gül yığdırsın fərzə. 700 manatı da qoysun paketin arasına versin. Bunu müəllimənin özü bilər də. Kimə nə böləcəksə bölüb verəcək. Ən azından Azərbaycan dilidir, riyaziyyatdır, ingilis dilidir. Onlara hörmət olunmalıdır. Riyaziyyat mütləq olunmalıdır, ingilis dilidir. Valla nə deyim, mənim gücüm ondan yuxarıya çatmır Fərizə. Heç kim məni qınamasın bacı. Halbuki hər il aidiyyəti qurumlar dəfələrlə bildirir ki, müəllimlər günü münasibəti ilə valideynlərdən pul yığılması qəti qadağandır. Təhsil Nazirliyi bunu yasaqlasa da, təəssüf ki, bu qanunsuz ənənə hələ də davam edir. Müəllimlərə hörmət və dəyər pul yığmaqla ölçülməməlidir. Belə halların təkrarlanması bir daha göstərir ki, bəzi məktəblərdə nə valideynlərin narazılığı, nə də dövlətin qoyduğu qadağalar nəzərə alınır. Aidiyyəti qurumlar bu məsələni ciddi şəkildə araşdırmalı və qanunsuz pul yığan məktəblərə qarşı qəti tədbir görməlidir.